Salam değerli izleyiciler, aziz kanalımızın abunəçiləri, növbəti bir mənzillə sizi yaxından tanış edəcəyik. 3 otaqlı studiya tipli bir mənzildir, 94 kvadrat ümumi sahəyə malikdir. 12 mərtəbəli binanın 3-cü mərtəbəsindədir. Sənədlə qanuni 3 otaq studiya tipli bir mənzildir. Yasamal rayonu, Yeni Yasamal qəsəbəsi 77 nömrəli avtobusun son dayanacağında yerləşir. Yeni tikili bir binadadır. Mənzilin binada kupça var. Ev sahibi kupçanı almayıb. Alan şəxsin adına birbaşa çıxarış kupça təqdim olunacaq. Qonaq otağındayıq, studiya qonaq otağındayıq. Mənzil mebelləri ilə birlikdə satışa təklif olunur. Yəni gördüyünüz mebellər qiymətə daxildir. Elektronikanı ev sahibi tərəfindən götürüləcək. Qaz su işıq təminatda daimidir. İstilik sistemimiz kombidir. Kafel görünən hissələr istifoldan ibarətdir. Burada mənzilin mətbəx hissəsi yerləşir. Studiya tiplidir. İsteyen şəxs olarsa gələcəkdə ara kəsməklə mənzilin mətbəxini ayırada bilər. Baxın, belə bir geniş ölçüyə malik studiya, mətbəx, qonaq otağımız yerləşir. Burada mənzilimizin giriş hissəsi yerləşir. Giriş hissədə mənzilə daxil olub da bütün otaqların girişi ayrı-ayrılıqdadır. Girişdə sağda quraşdırılmış qardrob hissəni də aydın şəkildə görürsüz. Keçək bir-bir otaqlarımızla sizi yaxından tanış. Baxın, giriş hissəsi sanitar qovşağı isti döşəmədən ibarətdir. Girişdə sağda belə bir qardrob hissə var. Baxın, belə bir dəhliz hissəmiz mövcuddur. Sağda qonaq otağı, ortada yataq otağı, solda isə ikinci yataq otağı yerləşir. Burada mənzilimizin sanitar qovşağı yerləşir. Sanitar qovşağında aksesuarlarla təmin olunmuşdur. Ev sahibi 2 il əvvəl təmir edib, yaşayıb və hal-hazırda mənzilə satışa təklif olunur. Burada mənzilin kiçik yataq otağı yerləşir. Belə bir kiçik yataq otağı hissəmiz var. Burada gördüyünüz yataq mebeldə qiymətə daxildir. Alıb kirayə verməyə və yaşamaq üçün ideal bir variantdır. Binamızın geniş həyəti var. Yaxınlığında Bravo Market və məktəb və bağça yerləşir. 308 nömrəli məktəbin düz yaxınlığındadır. Burada isə mənzilin böyük yataq otağı yerləşir. Böyük yataq otağımızdan və qonaq otağımızdan eyvanımıza çıxışımız var. Mənzil Yasamal rayonu, Yeni Yasamal qəsəbəsi 77 nömrəli avtobusun son dayanacağında 12 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. 94 kvadrat ümumi sahəyə malikdir. Qanuni 3 otaq studiya tipli mənzildir. Mənzilin qiyməti aşağıda əlavə məlumat bölməsində qeyd olunacaq. Real alıcıya endirim olunacaqdır.